Android smartfonlarda istifadəçilərin əsas narahatlıqlarından biri smartfona yüklənən tətbiqlərin telefonun hansı bölmələrinə daxil olub əməliyyat aparmasıdır. Məsələn, bəzi VPN tətbiqləri var ki, ehtiyac olmadığı halda telefonun kontakt məlumatlarına, galeriyasına, kamerasına müdaxilə etmək üçün icazə istəyir. Bəs Play Store-dan yüklədiyimiz bu tətbiqlərin haralara daxil olduğuna və hansı icazələr tələb etdiyinə necə baxmaq olar? Bu icazələrə hardan nəzarət etmək olar? Azərselin təqdimatında Tech Tips rubrikasına baxırsınız. Azərsel, rəqəmsal dünyanı yarad. Hər bir tətbiqin smartfonda müəyyən əməliyyatlar apara bilməsi üçün onun müxtəlif icazələrə ehtiyacı var. Məsələn, xəritə tətbiqlərinin GPS icazəsi, fotoredakta tətbiqlərinin qaleriyaya daxil olmaq icazəsi, kamera tətbiqlərinin kamera icazəsi olmalıdır. Amma istifadəçinin səhlənkarlığından istifadə edən bəzi tətbiqlər heç ehtiyac olmadığı hallarda telefondan bəzi əlavə icazələr tələb edir. İstifadəçi isə heç nə oxumadan elə qarşısına çıxan bu icazələrə razılıq verib növbəti pəncərəyə keçid edir. Bu proses isə sonda istifadəçinin məlumatlarının oğurlanması ilə nəticələnə bilər. Bəs smartfonlarımızda olan tətbiqlərin icazələrini necə yoxlamaq olar? Hansı tətbiqin smartfonun hansı funksiyasından istifadə etdiyini necə bilmək və bunun qarşısını hansı üsullarla almaq mümkündür? Bunun üçün iki üsul mövcuddur. Birinci qaydada smartfonun settings bölməsində yüklü tətbiqlərin siyahısının yer aldığı Applications menüsuna daxil olmaq lazımdır. Android smartfonlarının istifadəçi interfeysindən asılı olaraq bu bölmə fərqli menyular daxilində ola bilər. Amma adətən Apps yaxud Application Azərbaycan dilində isə tətbiqlər və əlavələr olaraq qeyd olunur. Bura daxil olduqdan sonra icazələrini maraqlandığımız tətbiqi siyahıdan seçirik. Tətbiq açılandan sonra Permission bölməsi qarşımıza çıxır. Bu bölməyə də daxil olduqdan sonra həmin tətbiqin smartfonda hansı əməliyyatları keçirməyə icazəsinin olduğunu görürük. Bu icazələrdən hansısa sizə şübhəli gəlsə, elə bu menyudan həmin icazəni rahatlıqla ləğv edə bilərsiniz. Digər bir üsul isə Play Store-dan sizə maraqlı olan tətbiqi seçib About This App bölməsinə keçid etməkdir. Bu menyudan isə yenə ən aşağı düşüb App Permission, yəni tətbiq icazələri bölməsinə daxil olmaq lazımdır. Bu bölmədə tətbiqin istəyəcəyi bütün icazələr aydın bir şəkildə qeyd olunub. Bu tətbiqlərdə əsas diqqətli olunmalı məqam tətbiqin fəaliyyət istiqamətinə uyğun icazə tələb edib etməməsinə nəzarət etməkdir. iOS cihazlarında isə əməliyyat demək olar ki, Android ilə bənzərdir. Sadəcə, iOS cihazlarında ayarlar bölməsinə daxil olub ən aşağıya düşərək, qurulu tətbiqlərdən istəyimizə daxil olmaq lazımdır. Qarşımıza çıxan ekrandan isə tətbiqə verilən icazələri rahatlıqla açıb bağlamaq mümkün olur. Əgər video sizə faydalı oldusa, daha çox insanın yararlanması üçün sosial şəbəkə hesablarınızla bölüşməyi və dostlarınıza göndərməyi unutmayın. YouTube kanalımıza abunə olmaq isə yaddan çıxmasın. Şanlı ordumuza güc və zəfər diləyi ilə hələlik.